Biri var imiş, biri yox imiş. Bir də bir Tık-Tık xanım var imiş. Bir gün bu Tık-Tık xanımın könlünə dost tapmaq düşdü. Geyinib kecindi, bəzənib düzəndi, evinin qapısından çıxdı və oxumağa başladı. Dağa gedirəm, bağa gedirəm, özümə dost tapmağa gedirəm. Bir odunçu gəlib keçəndə, Mənimlə dost olarsanmı? Hirslənəndə məni nə ilə döyərsən? Bax bu yekə baltayla vuraram. Yeri, mən sənin tayın deyiləm. Odunçu getdi. Tık-Tık xanım yenə başladı oxumağa. dağa gedirəm, bağa gedirəm, özümə dost tapmağa gedirəm. Bir də gördü ki, kürəkçi gəlir. Tık-Tık xanım, mənimlə dost olarsanmı? Hirslənəndə məni nə ilə döyərsən? Bir kürək çalaram, xıncım-xıncım olarsan. Yeri mən sənin tayın deyiləm. Dağa gedirəm, bağa gedirəm, özümə dost tapmağa gedirəm. Salam əleyküm Tık-Tık xanım, sevgili dostum, ruhi rəvanım, canı cavanım, tabu təvanım. Kefin, halın? Siçan solub bəy, top qara birçək, yerişdə ördək, dişləri mixək, qıçları dirək, hamıdan göyçək, canın başın sağdımı? Sağ ol Tık-Tık xanım, əzizim canım, mənimlə dost olarsanmı? Hirslənəndə məni nə ilə döyərsən? Səni döymərəm, döysəm də quyruğumu qələm eylərəm, batıraram xanımların sürmədanına, gözünə sürmə çəkərəm. Onda səninlə dost olaram. Siçan bəylə Tık-Tık xanım beləcə dost oldular. Siçan bəyin evində yaşamağa başladılar. Dost olmaları münasibətilə qonaqlıq verdilər. Qonaqlıqda dostları, qohumları gəlib, yeyib-içib, oynayıb oxudular. Sonra isə onları təbrik edib getdilər. Tık-Tık xanım, mən gedim şah pişiyin evinə, oğlu şahzadə pişiyin toyudur. Sənə noğul, nabat, şirini və hər cür şirniyyat gətirim. Tappır-tuppur atlılar, şah evinə gedərsiz, Siçan bəyə deyərsiz. Tık-tık püstə xanım, düşübdü dərin gölə, boğulur bəstə xanım. Gedin deyin Siçan bəyə, börkü dəlik solub bəyə, saçı uzun saray xanım, donu uzun daray xanım. Dozan qurdu düz xatun, paltar yuduğu yerdə, düşübdü dərin gölə, özünü tez yetirsin, məni buradan qurtarsın. Əlini mənə, bəstərəcik. Yeri, mənciyə səndən küstərəcik. Əlini mənə, bəstərəcik. Yeri, mənciyə səndən küstərəcik. Əlini mənə, bəstərəcik. Yeri, mənciyə səndən küstərəcik. Küstərəcik, mən də sənə quyruq göstəricik. Şıltaqlığının ucbatından yenə tək qaldı. Yazıq Tık-Tık xanım.